Rusiyada Nika Kino Akademiyasının 2019-2020-ci illər üçün mükafatları təqdim olunub. Eldar Yazanov adına şərəf və ləyaqətə görə mükafatına xalq yazıçısı Amerika və Avropa Kino Akademiyalarının üzvü Azərbaycan Kinematografçılar İttifaqının sədri Rüstəm İbrahimbəyev layiq görülüb. Mükafatı Rusiya Kino Akademiyasının prezidenti, kinorejissor Andrey Kançalovski təqdim edib. Qeyd edək ki, Nika Kino Akademiyası tərəfindən Rüstəm İbrahimbəyev bir neçə dəfə də mükafatla təltif edilib.